Goranboyda Dünya Azərbaycanlılarının Həmrəliyi Günü və Yeni İlin gəlişi ilə bağlı tədbir keçirilib. Tədbir Heydər Əliyev ilə bağlı ağac əkmə kampaniyası ilə start götürüb. Yaşıllaşdırma aksiyasında 100 ağac əkilib, eləcə də rəsm və əl işlərindən ibarət sərgi ilə tanışlıq olub. İdmançıların təqdimatında nümunəvi çıxışlar nümayiş etdirilib. Heydər Əliyev ili çərçivəsində rayonda görülən işlər, keçirilən tədbirlərdən söz açılıb. Ölkədə həyata keçirilən sosial-iqtisadi proqramların Goranboyda da əməli nəticələrini hiss edildiği, nailiyyətlərin əldə olunduğuna diqqət çəkilib. Qarşıda qoyulan vəzifələrin reallaşmasına fəallıq göstərərək fərqlənən bir qrup şəxs rayon icra hakimiyyəti başçısının fəxri fərman və təşəkkür namələri ilə təltif olunublar. Tədbirdə incəsənət ustalarının ifasında bədii musiqili proqram nümayiş etdirilib.